Azərbaycan xalqının sinəsində dağlar var. 1828-ci ilin dağı var. 1813-cü ilin Gülüstan müqaviləsinin, Türkmençay müqaviləsinin dağları var Azərbaycan xalqının köksündə. ...1990-cı ilin 20 yanvar qətliamından sonra Azərbaycanda həbslər də başladı. Heç kimə sir deyil, mən niyə gizlədim ki? O vaxta qədər meydanlarda, siyasi hadisələrdə fəal iştirak edənlər, millət, xalq deyənlər, millətin, xalqın çətin günlərində onun yanında olmadılar. Bəziləri qaçıb gizləndi, bəziləri Azərbaycandan kənara çıxdı. Ancaq istisnalar da var idi. Bəli. İstisnalar da vardı. Xalqını, Azərbaycanı sevənlər bu ağır günlərdə heç nədən, heç kimdən çəkinmədilər. Bu ərdəmliyin ən böyük nümunəsi təbii ki, Moskvada həyatına təhlük olmasına baxmayaraq sözünü birbaşa SSR rəhbəri Qarbaçova ünvanlayan Ulu Öndər Heydər Əliyev idi. Xalqın bu ağır günlərində onun yanında olanlardan biri də azadlıq aşiqi, şair, fədai Xəlil Rıza idi. Onu tapmaq SSR Dövlət Təhlükəsizliyi Komitəsi üçün çətin olmadı. 90-cı il yanvarın 26-sı, 20 yanvar şəhidlərinin 7-si günü idi. Axşam Xəlil Rızanın kiçik oğlu Rıza mənə zəng çaldı ki, Ramiz əmi ata evə qayıtmadı. Bu 26-sı yanvar axşam idi. Mən dərhal başladım Xəlli axtarmağa. Birinci komendaturaya müraciət elədim. O vaxtı komendant sadı var idi, komendant var idi. Komendantda mən də hərbçi idim, hərbi xidmətli idim. Polkovnik kütbəsində hər yerdə məni qarşılayırdılar. Getdim komendantın qəbuluna, əhvalatı danışdım. Dedim, belə bir azadlıq, milli azadlıq hərəkatının fəal iştirakçısı, şair, publisist, ictimai siyasi xadim Xəlil Rıza Xəlilov evə qayıtmayıb, yoxa çıxıb. Sizdə bir məlumat varmı? Dedi, yoldaş polkovnik, təəssüf olsun ki, məndə heç bir məlumat yoxdur. Bizdə heç bir məlumat yoxdur. Mən o instansiya qalmadı ki, müraciət eləməmiş olum. Nəhayət, Dövlət Təhlükəsizlik Komitəsində müraciət elədim və orada mənə məlumat verdilər ki, Xəlil Rıza Xəlilov Dövlət Təhlükəsizlik Komitəsinin xəfiyyələri tərəfindən həbs edilmiş və Moskvaya aparılıb, xüsusi təyyarə ilə Moskvaya aparılıb. Şairi Azərbaycan Dövlət Təhlükəsizlik Komitəsinin binasına gətirirlər. Müstəntiq Mixail Batisov bildirir ki, onu SSR Baş Prokurorunun müavini Abramovun əmri ilə saxlayıblar. Xəlil Rıza milli ədavəti qızışdırmaqda ittiham olunurdu. O, imzalanmaq üçün Batisovun təklif elədiyi təhqiqat sənədinə rus dilində bir kəlmə ilə cavab yazır. Rədd edirəm, Xəlil Rıza. Səhərsi gün şair Moskvaya, Rusiya xüsusi xidmət orqanının həbsxanasına, məşhur Lefortovaya aparılır. Xəlil Rıza həbs olundu, aparıldı 20 yanvar hadisəsindən sonra. Ondan sonra Hatəmi həbs olundu. Mən həmin devirdə Laçın rayonunun Cicimli kəndində idim. 20 yanvardan sonra biz Cicimliyə getdik, orada bir şəhid var idi, orada bir Tofiq müəllim var idi, idman müəllimi idi, Sumqayıtda yaşayır. Onlarda qaldıq 20 yanvardan sonra, faciədən sonra. Matəm saxlandıq, Gəncəyə getdim. Bakıya gəldiyimdə məni aprel ayında, Ramazan ayının başlanğıcı günü Əjdərbəy məscidindən, Göy Məscid adlanır, namazdan çıxarkən həbs elədilər, qollarımı vurub arxadan bağladılar, məni rafla Rus KKB-sinin əməkdaşları ağzıma tıxac vurmuşdular, gətirdilər Azərbaycan Respublikasındakı
o vaxtki KGB'nin 4. mərtəbəsinə. Orada fiziki güc göstərdilər. Ruslar məni vurdular. Amma mən deməliyəm bunu, bizim azərbaycanlı KGB'nin o vaxt əməkdaşları etiraz elədilər bunlara. Ki siz bunu həbs eləmişsiniz, niyə bunu vurursunuz? Niyə bunu döyürsünüz? Xəlil Rzanın həbsindən az keçməmiş, Azərbaycanda Xəlil Rzanı Müdafiə Komitəsi yaradılır. Xəlil Rzanı Müdafiə Komitəsinin həmsədirləri xalq yazısı İsmail Şıxlı dediyim kimi və hüquqşünas Hümmət Süleymanlı oldu. Müdafiə Komitəsinin katibi isə mən Həqir Bəndəniz, şair Ramiz Duyğun. Həm də mən pavonluydum, tip xidməti polkovniki Ramiz Məlikov oldu və biz fəaliyyətə başladıq. İşin istintaqını SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin istintaq idarəsi aparırdı. İşə nəzarəti SSRİ Baş Prokurorunun mavini Abramov həyata keçirirdi. Onu da deyim ki, Abramov həmin vəzifəyə SSRİ Təhlükəsizlik Komitəsindən gəlmişdi. Bir neçə müddət Xəlil Rzanın ümumiyyətlə harda olduğu, başına nə gəldiyi də məlum deyildi. Sadəcə olaraq o çıxış da mənim yadımdadır. Axşam mərkəzi televiziyada Xəlil Rzaya efir verdilər. Nəsə Xəlil Rza çıxış elədi, danışdı və ondan sonra məlum oldu ki, Xəlil Rza salamatdır, amma Moskvada Lefortova məhbəsindədir. Azərbaycan Respublikasının o vaxtki prokurorun İlyas İsmailov idi, Mavinin Murad müəllim idi. Onlar mənim, nə də bizim heç birimizin qəti imkan tədbirinə imza atmadılar. Bizim qəti imkan tədbirini 2 gün sonra Abramov verdi. Məni Moskvaya apardılar. Moskvaya apararkən vertolyotda aparırdılar. Qorxuzurdular, vertolyotun hərdən qapısını aralayırdılar, sənə atacaq dənizə. Moskva şəhərində getdim, artıq orada idi Xəlil bəy də Lefortovda və Məhəmməd bəy də orada idi. Başqa vətənpərvərlərimiz də var idi. Ora apardılar, 2 ay məni dindirmədilər, sintaq eləmədilər. Tək adamlıq bir kamerada saxladılar, hər şey yerə yapışmışdı. Orada həyəcanlı bir devr idi, Lefortov ağır bir yerdi. Lefortov o qədər ağır bir adlanırdı. Sovet KGB-sinin zindanı idi. Ora girən çıxmırdı, bilirdik bunu. Məndə 23 yaşım var idi. 23 yaşdı mənim üçün. Sovetlər ölkəsinin KGB-sində yatmaq ağır idi. Hər an düşünürdüm, mənə pav gülləliyəcəklər. Mən orada yemək qəbul etmədim. Çünki onların yeməklərində donuz əti var, bilirsiniz. Yalnız qara çörəklə qidalanırdıq. Biz Lefortovda, istintaqda bilirdik ki, üçümüz Xəlil bəy, Hatəm bəy və mən bir işlə ittiham olunuruq. Amma ki, biz orada bir-birimizi görmədik. Hərəmiz ayrı-ayrı saxlanırdıq. İstintaq devrində müstəntiq istəyirdi ki, bizi bir-birimizin düzünə qoya. Onlar Xəlil Rzaya nifrətlə yanaşırdılar. Xəlil Rzanı gözdən salmağa çalışırdılar. İstəyirdilər ki, bizim nifrət qazansınlar, bizimini qazandırsınlar. Amma ki, Xəlil Rzanı qəlbən tanımışdım. Mən onun dərs almışam ondan. Vətənpərvərlik dərsini bu gün də davam edir. Həmin illərdə müttəfiq respublikalarda baş verənlərə görə Azərbaycandan və digər respublikalardan xeyli adam Rusiyanın müxtəlif həbsxanalarında saxlanılırdı. Təbii ki, bu kimi hallar həm SSR-nin, həm də müttəfiq respublikaların qanunlarına zidd idi. 90-cı ilin sentyabr ayında Moskvada Kremlin Qurultaylar Sarayında Amerika Birləşmiş Ştatlarının hüquqşünasları ilə, iqtisadçıları ilə Sovet hüquqşünasları iqtisadçılarının simpozumu keçirildi. Mən həmən simpozuma
dəvət almışdım və simpozumun həm sədrlərindən biri Amerikanın dövlət katibi Rozjevs idi. SSR-nin bütün rəhbərləri, həmin tədbirdə iştirak edirdilər və orada mənim çıxışım oldu mikrofon qarşısında. Azərbaycanda istintaq edilən cinayət işlərinin başqa müttəfiq respublikalarında məhkəmə mühakiməsinin keçirilməsinin qanuna zidd olduğunu vurğulamaqla bu işlərin qanunsuz baxıldığını vurğuladım. Və həmin simpoziumda da bu Telegraf Agentliyinin, Azərinformunun həmin dövrdə yazılan mətbuat yazılarında da göstərilibdir. Mənim çıxışımda bu barədə olan qeydlər göstərilib ki, bu yol verilməzdir. İşlər aidiyyət üzrə hadisə harada baş veribsə ora göndərilməlidir. Nihayət Kremlin qəzəbli vaxtlarında, necə deyərlər, qılıncının qəbzəsini də kəsdiyi bir zamanda Xəlil Rıza da daxil olmaqla 20 yanvar hadisələrindən sonra həbs olunan ictimai siyasi xadimlərin Azərbaycana gətirilməsinə, məhkəmənin burada keçirilməsinə nail olunur. Ancaq nail olunur demək indi çox asandır. Səhər tezdən idi, bir gün gördüm, qapı açıldı, familiyam səsləndirildi, mənə bir sənət verildi ki, imza atım. O sənədə imza atanda gördüm ki, Azərbaycana göndəriləcəyik, məhkəməyə verildi, Azərbaycan Ali Məhkəməsinə göndərdi fişimiz. Bir neçə gün sonra bizi etap elədilər. Etap eləyəndə biz yalnız bir-birimizi etap vaqonunda gördük. Qəlb və şəkər xəstəsi idi. Su tələb eləyirdi, ona o suyu vermədilər. Yolda dayanır qatar. Mən də baxdım, gördüm ki, üzüm satırlar. Heç kimin pulu yox üstündə. Mən də anam mənim rəhmətlik artıq bir sviter göndərmişdi mənə, yeni toxunmuş, əldə toxunmuş. Mən o sviteri giyinməmişdim, çantamda idi, amma orada soyuq oldu, giyindim yolda. Mən həmin sviteri çıxartdım, yeni sviteri. Onu verdim o bizə aparan əsgərlərə ki, bunu verib bizə üzüm alın, verin oradan. Onlar o paltarı verdilər, üzüm aldılar. Və hərəyə bir gilə də belə olsa, bizdə orada vaqonda gedənlərə paylandı. O üzümün dadı o qədər dadlı gəldi bizim çünki. Elə bil ki, bir bal yeyirdik. 60-70-ci illərdə nəsə ümumiyyətlə cəmiyyətdə və cavanlarda atamollardan təbii yaşlı idi bir 20 yaş fərq var idi yəqin. Nəsə bir çaxnaşma, vurnuxma var idi sözün yaxşı mənasında. Və deyir, o zaman bir də görürdün ki, mən məsələn bilirdim ki, və hamı da yəqin o zaman eşidib bilənlər var idi ki, Xəlil Rıza qışda, qar çovğunda belə dənizə girir. Demə bu, o 60-cı, 70-ci illərdən gələn vərdişdir. Deyir, çünki bir sıra gənclərimiz, bir də görürdün, pəhriz tuturlar, özlərinə məhdudiyyətlər qoyurlar. Az yiyirlər, soruşanda ki, niyə belə eləyirsiniz? Deyirdilər, gərəyimiz olar. Yaxud deyir, qışda qarın içində dənizə girirdilər, paltarsız qarda, buzda gəzirdilər əyaq yalın. Soruşanda niyə eləyirsiniz? Deyirdilər, gərəyimiz olar. Yəni, özlərini fiziki cəhətdən nəyəsə hazırlayırlarmış, görünür, şuurlarda artıq hazır imişlər. Bakı Şəhər Məhkəməsinin sədri İkrəm müəllim, İkrəm Kərimov xahiş elədi ki, bir qərar qəbul eləmək lazımdır. 5 nəfər hansı ki, onda hamımız bilirdik də, söhbət kimlərdən gedir. Onların Bakıya gətirilməsi barədə ki, məhkəmə qərarı olmalıdır. Mən də rus dilində idi. Elə bir qərarı yazdım, hazırladım, göndərdik. Sonra bir müddət keçəndən sonra həqiqətən də o işdi, onların barəsində olan cinayət işi gəldi Bakıya. İstintaqın aparılmasına Dövlət Təhlükəsizlik Komitəsi, Daxili İşlər Nazirliyi və Prokurorluğun 274 müstəntiqi cəlb edilmişdi. Təsəvvür eləyin, Nürnberq məhkəməsində mühakimə olunanlara heç bu qədər müstəntiq cəlb olunmamışdı.
İttihamnamə Abramov tərəfindən təsdiq olunmuş və iş baxılması üçün ərazi aidiyyatı üzrə Bakı Şəhər Məhkəməsinə daxil olmuşdu. Dövlət ittihamının müdafiəsi Azərbaycan SSR prokurorluğuna tapşırılmışdı. Nə səbəbə görəsə 3 nəfərin barəsində Xəlilzanın, Hatəminin və Abbasovun barəsindəki cinayət Şəhər Məhkəməsinin icraatına daxil oldu. Amma digər o 2 nəfərin Ali Məhkəmənin icraatına göndərildi. Beləcə 1990-cı il oktyabr ayının 9-unda yataq qatarında Moskvadan Bakıya gətirilənlər Azərbaycanda məhkəmə qarşısına çıxarılmalı idilər. Məhkəmədə Xəlil Rıza ilə bərabər daha 2 nəfərin işinə birlikdə baxılmalı idi. Bu adamlar kim idi? Azərbaycan SSR Salyan şəhərində anadan olmuş, 1932-ci il təvəllüdlü, Azərbaycanlı, ali təhsilli, filologiya elmləri doktoru, evli, Azərbaycan SSR Elmlər Akademiyası Nizami adına Ədəbiyyat İnstitutunun böyük elmişçisi, Sovet İttifaqı Komünist Partiyasının üzvü, əvvəllər məhkum olunmamış Xəlilov Xəlil Rızaoğlu. İranın Astara şəhərində anadan olmuş, 1935-ci il təvəllüdlü, Azərbaycanlı, vətəndaşlığı olmayan, partiyasız, ali təhsilli, filologiya elmləri namizədi, evli, Azərbaycan SSR Elmlər Akademiyasının Nizami adına Ədəbiyyat İnstitutunun böyük elmişçisi, əvvəllər məhkum olunmamış Hatəmi Məhəmməd Fərzulluoğlu. Azərbaycan SSR Gəncə şəhərində anadan olmuş, 1966-cı il təvəllüdlü, Azərbaycanlı, orta təhsilli, subay, müvəqqəti heç bir yerdə işləməyən, əvvəllər məhkum olunmamış, Abşeron rayonunun Fatmay kəndində yaşayan Abbasov Tahir Yunusoğlu. Məhkəmədə Xəlil Rızanın və digər 2 nəfərin işinə baxmaq o dövrdə böyük məsuliyyət tələb edirdi. İşə baxmalı olan hakim, necə deyərlər, odla su arasında qalırdı. Bəraət qərarı çıxaran hakim özünün həyatını təhlükə altına qoyurdu, çünki yuxarıların təzyiqi ilə üzləşəcəkdi. Hakim onların həbsinə çıxaracağı qərarla isə özünü əbədi olaraq xalqın lənət, nifrət obyektinə çevirəcəkdi. Ona görə də bir çoxları bu işə baxmaqdan imtina eləyirlər. Həmin məhkəmə prosesindən bir qərinədən də artıq vaxt keçib. Ancaq Bakı Şəhər Məhkəməsinin o vaxtki sədri İkram Kərimov və məhkəmə üzvü İlqar Abbasov həmin günləri çox yaxşı xatırlayırlar. Ona görə də yaxşısı gəlin, onların özünü eşidək. Bir şəhər məhkəməsinə daxil olanda mənim qarşımda bir dilemma oydu ki, işin məhkəmə baxışını hansı hakimə tapşırmaq. O vaxtı şəhər məhkəməsində 25 hakim çalışırdı. Onların mütləq əksəriyyəti başqa millətin nümayəndələri idi. Rus, Ukraynalı, Çuvaş, Yahudi, Erməni, Azərbaycanlı hakimlərin sayı olduqca az idi. Və bunların da içərisində seçim etmək bir o qədər də hasan deyildi. Çünki işə baxılmasının nəinki müəyyən təşkilinin çətinliklər olur. Eyni zamanda da o hakimin nə dərəcədə belə bir işlərdə vətənpərvər olması, bu işə hansı mövqeydən yanaşmasının da böyük əhəmiyyəti var idi. Hətta mən sizə deyim ki, o hakimlərin içərisində mənim rəğbət bəslədiyim hakimlər də var idi. Söhbət əsnasında onlara bildirirdim ki, belə bir şəhər məhkəməsinə daxil olub, heç sözümü tamamlamış deyirdilər ki, sən Allah elə mən bu siyasi işlərə qatışdırma, bu işləri məndən yan keçsin. Amma ayrı bir vaxtlarda, tədbirlərdə özlərini vətənpərvər kimi aparırdılar. Mənim mövqeyim Abbasov İlqarın üzərində dayandı. Sonra da indi bu işə kim tərəfindən baxılması məsələsi meydana çıxdı. İndi mənə yaraşmaz onu demək. İndi belə bilirəm ki, çoxları imtina elədi. Bəzilər rus dilində olduğuna görə, bəzilər nə səbəbə görəsə. İkram müəllim mənə deyəndə ki, bəs bu işi baxmaq lazımdır. Mən də tərəddüd etmədim, dedim, baxaram. Xalq Cahirin məhkəməsi başlanır. Biz ümid edirik ki, bu məhkəmə xalqın iradəsinə uyğun olaraq Xəlil Rızanın qalibiyyəti ilə nəticələnəcək. Müsahibənin verdiyi İsmailov Əmirxan, İnsan Hüququnun Müdafiə Komitəsinin Moskva şöbəsinin üzvü. Baxmayaraq ki, təxminən bir 34 il keçibdir, amma yaxşı xatırlayıram.
O vaxt Xəlil Rza bilirsiniz, ben tanıyırdım sözsüz Xəlil Rzanı tanıyırdım, bir şair kimi tanıyırdım. Ondan sonra şiirlerinden de bazılarını okumuştum. Ama diğer şəxsləri, Hatəmini, sonra Abbasovu tanımırdım. Məhkəmə prosesi zamanı tanış oldu. Beləliklə, Bakı Şəhər Məhkəməsində İlqar Abbasovun hakimliyi ilə işə baxılırdı. Hakim bütün təziklərə baxmayaraq, Dövlət Təhlükəsizlik Komitəsinin təcridxanasında saxlanılan Xəlil Rza ilə onun yaxınlarının görüşünə icazə verir. Biz Frəngiz xanımla Xəlilin izolatorda görüşünə getdik. Mən elə bilirdim ki, Xəlil Rza sarsılıb, qocalıb, arıqlayıb. Ancaq tamamilə düşündüklərimi tamamilə əksin gördüm. Həmin Xəlil cəngavər görkəmli, qıvrım saçlı, parlaq üzlü, onun günəş kimi gözləri, yanan gözləri var idi. Bakı Şəhər Məhkəməsinin sədri İkram Kərimov bu işi İlqar Abbasova tapşıranda deyir ki, əgər kimsə hardansa zəng eləyib iş üzrə bu və ya digər qərarın qəbul olunması barədə tapşırıq versə, bunu heç vaxt ona deməyəcək. Mən işi heç onun özü ilə məsləhətləşmədən, ona bu barədə bir söz demədən onun üzərinə ünvanladım. Və demək olar ki, çox rahatlıqla o həmən işə baxdı. Mən ona bildirdim ki, bu iş üzrə müəyyən həm ictimaiyyət tərəfindən, kütlə tərəfindən, həm də müxtəlif tərəflərdən təzyiqlər ola bilər. Amma mən sənə mənə edilən təzyiqləri bildirməyəcəm. Ümumiyyətlə, mənim xarakterimə xas deyildi ki, mənə olan təzyiqləri hakimlərə çatdıram. Çünki bunlar özü hakimlərin özündə də bir çaşqınlıq yarada bilərdi. İkram müəllim mənə deyəndə ki, bəs bu işi baxmaq lazımdır. Mən də tərəddüd etmədim, dedim, baxaram. Amma İkram müəllim, belə deyək də, bir şərtlə, dedi ki, nədir o şərt ilə? Dedim ki, mən xahiş edəcəm, hansı qərarı mən qəbul edəcəmsə, ona təsir olmasın. Kim tərəfindənsə. Olsa o deyək ki, mən işin baxılmasından imtina edəcəm. Hə, o da dedi ki, yaxşı, sən narahat olma. Səhin arxası kim nə deyirsə, onun səhə heç bir aidiyyəti yoxdur. Mən səhə bunu deyən deyiləm. Hə, bundan da mən işi götürdüm icraatıma, başladıq baxmağa. Xəlil Rza və digər iki nəfər, Məhəmməd Hatəmi ilə Tahir Abbasov, xeyli ağır maddələrlə ittiham olunurdular. Hər üç nəfərin meydandakı çıxışlarının böyük hissəsi video kasetlərə yazılmışdı. Əslində, onların heç biri çıxışlardan və nitqlərindən imtina eləmirdilər. Azərbaycanın umman qüvvəsindən, Türkün umman qüvvəsindən qorxur, düşmən. Məhkəmədə onların hüquqlarını vəkil Hacı Rəhmanov müdafiə edirdi. İctimai vəkillər isə Qabil, Qasım Qasımzadə və Ramiz Duyğun idi. Yeri gəlmişkən burada xırdaca bir haşiyə çıxım. Bu, Xəlil Rzanın yaxın dostu Qabilin onun xilası üçün apardığı ilk mücadilə deyildi. Bunu hətta bu belə buntarlığına görə partiyadan da çıxarmaq istəyirdilər. Rejim məsələsini qoymalıdırlar. Məsəl üçün deyək, sabahlar məsələsini qoymalıdırlar. İki gün qabaqdan bunu bilir vatan və bunun haqqında böyük bir məqalə yazır. Məqalə yazır, çap olunur, yəni makinada. Götürür bunu, gedir gecə ilə, yəni axşamla belə. O vaxt Mərkəzi Komitənin orqanı idi da, Komünist qəzeti. Yəni ki, onun yazısına pozu yox idi. Raykom katibindən yazı verəndə işdən çıxardırdılar. Yəni o dərəcədə bir şey idi. Onun da baş redaktoru olur Ağababa Rzayev. Girir Ağababa müəllim yanına, deyir ki, Ağababa bu sabahların nömrədə getməlidir. Belə iddia ilə da. Deyir, Qabil, başa düşdüm, səni tanıyıram, verərəm bunu. Amma bunu niyə təkid edirsən ki, sabah getməlidir? Deyir, sabahları partiya iclası olacaq. Və
bunu partiyadan çıxardacaqlar. Bundan sonra aç qalacaq. Onda da partiyadan insanın partiyadan çıxarılmağı, lap komsomoldan çıxarılmağı hətta o insanın həyatına kres qoymalıdır. Yəni heç kim qazana bilmirdi. Ağa bab deyib ki, başladı. Qoyub məqaləni çıxıb. İndi səhər yığışanda komissiya istəxə səhətlisindən gəlir də bütün müəssisələrə, bütün idarələrə açır baxırlar ki, bax Xəlil Rza haqqında böyük məqalə özü harda? Komünist qəzetində və həmin partiya iclasını ləğv ediblər. İndi ki, bir qədər əvvələ qayıtdıq, bir məsələni mütləq xatırlamalıyam. Xatırlamalıyam ki, Xəlil Rza bu mübarizəyə çox-çox əvvəldən başlamışdı. Atamın 91-ci ilin iyununda Xəlil Rza ilə bağlı bir yazısını oxudum. Qəribə şeylər özüm üçün tapdım oradan. Məsələn, Xəlil Rza o vaxt ki, APİ-də Sovet ədəbiyyatından mühazirə oxuyub. Və atam orada neçə illər dərs deyib, 40 ildən artıq. Həm APİ-ni bitirib, həm orada dərs deyib, xarici ölkələr ədəbiyyatından dərs deyirdi. Deyir, mühazirə oxuyurdum, Viktor Hugo'nun səfilləri idi. Bir də gördüm, təzə başlamışdı, deyir, dərs. Qapı döyüldü və Xəlil Rza girdi içəri, dedi ki, ustad, biz qərara gəldik ki, sənin dərsinə qulaq asaq. Özünlə deyir, təxminən bir 100 tələbə də gətirmişdi, yəni öz dərsində olmalı olan tələbələrdir. Məndə də bir 100 güzəlli deyir, tələbə var idi. Yaxşı da auditoriya iri idi, nəysə, hamısı yerləşib və deyir, o zamanlar səfillər və Viktor Hugo'nu bəhanə gətirib, o cəmiyyətin çatışmazlıqları, əyrilikləri, naqislikləri onun adından deyirdi. Və deyir, mühadirəni oxuduqca fikir verirdim ki, hamı təbii diqqətlə qulaq asırdı, amma fikir verirdim ki, uşaqların daxilində nəsə bir vurnuxma var. Və sona dərsə qalmış, yəni bitməyinə qalmış. Mühazirəni dayandırdım və dedim ki, uşaqlar, bəlkə kiminsə demək istədiyi yaxud sualı var. Tələbələrdən biri qalxıb dedi ki, biz Xəlil Rzanı dinləmək istəyərdik. Təbii deyil, Xəlil Rzaya imkan verdim. Gəldi, keçdi kürsünün arxasına və Füzulinin Şəb-i Hicranından bir bənd dedi. Mənim yadımda qalandı. Şəb-i Hicran yanar canım, tökər qan çeşmi giryanım, oyadar xalqı əfqanım. Füzulidə gəlir, qara bəxtim oyanmaz mı? Amma burada Xəlil Rza deyir, oyadar xalqı əfqanım həm o tayda, həm bu tayda. Və deyir, auditoriya partlayır. Bundan sonra deyir, təbii ki, bu barədə xəbərlər yayıldı və Xəlili güdməyə başladılar, izləməyə başladılar. Əlbəttə, bu məhkəmənin başqalarından fərqləndiyini hamı gözəl başa düşürdü. Təzyiq böyük idi. Bir tərəfdə xalqını sevən və xalqın sevdiyi Xəlil Rza başda olmaqla iki nəfər müttəhim, digər tərəfdə Azərbaycan və Kremlin yüksək rəhbərliyindən gələn tələblər. Bir də Dövlət Təhlükəsizlik Komitəsinin həbs elədiyi adamlara bəraət verməyə kimin cəsarəti çatardı? Çətin dövr idi. Ancaq insanlar heç vaxt Azərbaycanın müstəqil gələcəyinə olan inamlarını, ümidlərini itirmirdilər. Azadlıq eşqi ilə havalanan insanların sabaha baxışlarını, kədərlərini, sevinclərini, hətta zarafatlarını belə o dövrdə yaşamayanlar, o dövrün ab-havasını duymayanlar bilməzlər. Həmin ab-hava Respublikada bir nömrəli olaya çevrilmiş bu məhkəmə prosesinə sirayət eləmişdi. Mənə iki nəfər şəxs Xəlil Rza haqqında qısa söz deyibdi, Xəlil Rza əmanəti. Bunun biri xalq yazısı İsmail Şıxlı olubdur, ikincisi də Firidun Şünski. İsmail Şıxlı ilə mənim yaxın münasibətim olmuyub. Bir gün onun həm yerlisi olan bir prokurorluq işçisi vardı, Mehdi adında, Qazaxdan idi o. Mənim yaxın tanıdığım hüquqşünas idi.
Mənə dedi ki, İsmail Şıxlıq sizə zəng eləmək istəyir və istəyir ki, sizin mövqeyinizi öyrənsin, eləsin, eləməsin. Təbii ki, o vaxtlı hamımız biz nəzarət altındaydı, o telefonlara, dinləmələrə yol verilirdi. Mən ehtiyat etmədən dedim ki, bu nə sözdür, hava könlü istəyir, zəng eləsin. O mənə hökumət rabitəsi ilə yox, şəhər rabitəsi ilə zəng vurdu və hal-əhval tutdu, biraz elə-belə söhbətlər içərisində bir kəlmə söz dedi ki, Xəlil əmanəti. İctimaiyyət Xəlil Rızanın azadlığa çıxmasını, bir sıra rəhbərlər isə özlərinin vəzifələri və rahatlığı üçün onun müəyyən müddətə də olsa həbsini istəyirdilər. Yaranmış vəziyyət Bakı Şəhər Məhkəməsinin sədrindən, İşə aparan hakimdən həm ehtiyatlı, həm də cəsarətli qərarlar tələb eləyirdi. Azərbaycanın sərhədləri dışında daha böyük Azərbaycan var. Daha əzəmətli, bizim cümar etdiyimizdən əzəmətli İslam dünyası var. Öz dünyası var. Pakistan hükuməti mənim eşitdiyimə görə tələb eləyib ki, mən 300 Rus hərbi əsrini İraq-Əfqan müharibəsində əsir alınmış 300 Rusu sənə qaytarmağa hazıram. Dəkin, 72 Sumqayıt gənci azad olunsun. Bu qüvvət bəyanı Kur'an-ı Kerim gözləriniz qalırında. Dağlıq Qarabağ üstündə böyük mübahisələr getdi. Dağlıq Qarabağ, Qarabağ ifadəsi başdan başa Azərbaycancadır. Qara sözünün bir şöyrü mənası var. İkinci mənası böyük deməkdir. Məsələn, Qara Dəniz böyük dənizdir. Qara, bax, bax əslində Bog deməkdir Rusça. Yəni, ulu tanrı, böyük tanrı. Azərbaycanın məbədidir Qaradağ. Azərbaycanın arteriyasıdır. Azərbaycanın ürəkidir. Azərbaycanın şah damarıdır. Dağlıq Qarabağ. Məhkəmə prosesi başlayan ərəfədə mən zala girdim. Bunlar oturmuşdular dəmir barmaqlar arasında. Elə orada belə qeyri-adi olaraq dedim ki, elə bir təhlükəli şəxslər deyil axı bunlar. Qoyun, çıxardın barmaqlar arasında, ön sırada əyləşsinlər. Millətlər arası vəziyyətin daha da ağırlaşdırılmasına, sayısız hesab erməni millətində olan ermənilərin bölümünə, onların evlərinin tavır olunmasını və başqa cinayətlərə yeni gəlir, yanvar 1990-cı hadisələrinə səbəb olmuş. Bu da Azərbaycan erməni, Rus və başqa millətlərin dəvi qasqınlarını gəlir çıxarmışdır. Yəni, o Azərbaycan eşit cinayət məcələsinin 67-ci maddəsinin 3-cü hissəsində nəzərdə tutulan cinayət əməlini etmiş. Məsələn, mən belə başa düşürdüm ki, elə bil milləti təhqir edirlər. Yəni, burada kimdir? Şairdir, millətçi. Siyasətçisi, gənc siyasətçisi belə deyək, etibar və ilaxır. Din xadimi, millətçi. Ondan sonra Hatəmi, millətçi. Yəni, bunlar millətçi bir xalqlar və onlara qarşı da bu yanvar hadisələri tamamilə düzgün olubdur və bunlar əsasız yerə heç bir səbəb olmadan bu münaqişəni yaradan bilavasitə bu millətin özüdür. Mən də bilirdim ki, axı, bu belə deyil. Belə deyil. Ona görə işə baxanda mən bu rakusla baxırdım ki, yaxşı, bunların günahı nədən ibarətdir?